Rusiya yerdəki raket qurğuları, sualtı qayıqlar və hava qüvvələrindən ibarət nüvə triadasını yüksək hazırlıq vəziyyətində saxlamağı qarşısına mühüm vəzifə kimi qoyub. Bunu Müdafiə Naziri Sergey Şoygu Nazirliyin 2024-cü ildəki ilk müşavirəsində deyib. O, ötən ay Rusiya Prezidenti Vladimir Putinin hərbi və siyasi risklər fonunda nüvə arsenalının rolunun artması barədə qeydlərini hatırladıb. С учетом характера военных угроз и военно-политических рисков. Hərbi təhdidlər və hərbi siyasi riskləri nəzərə alaraq Ali Baş Komandan qarşımıza bir sıra prioritet və sistematik vəzifələr qoyub. Bu vəzifələrdən biri də dünyada strateji balansı qoruyan nüvə triadasının döyüş hazırlığının yüksək səviyyədə saxlanılmasıdır.